Sponsor Barkod. Salam, hər vaxtınız xeyir olsun. Yaxşı ki, baxsan proqramı yenidən sizi Xaçmaz şəhərində Heydər Əliyev mərkəzinin önündən sizi salamlayır. Yaxşı ki, varsan proqramı bölgələri, şəhərləri gəzərək orada olan bizim dostlarımızı, məhdudiyyətli dostlarımızı çəkib sizə göstərməyə çalışır. Burada çəkəcəyimiz qəhrəmanımız Cəlaldır. Cəlalı daha yaxından tanıyacaq. Cəlalın bizdən istədiyi bizim üçün dəyərli olan bir dostumuz. Mən ona elə sənətkar deyərəm, zaman yaşına baxmayaraq. Samir Piriyev bizimlə bərabər olacaqdır. Proqramımız çox maraqlı olacaq. Bizdən ayrılmayın. Görüşərik Cəlalgildə. Gəlmək olar. Necəsiz? Sağ olun, sağ olun, çox sağ olun. Şəhərdə sizi gözləyənlər var. Şəhərdə bizi gözləyənlər var. Kim gözləyir? Gedərsiz, görərsiz. Biz Cəlal gedə gəlmişik, düz gəlmişik də. Bəli, bəli. Hər qapını döyürük bizə belə deyil. Nəmə gedək görür bizi kim gözləyir? Cəlal gözləyir, yoxsa bilmirəm kim gözləyir. Gedək. Sən məni xoşbəxt eləsən, mələyim olarsan. Səni elə məhkəm sevərəm, ürəyim olarsan. Sən məni xoşbəxt eləsən, mələyim olarsan. Samir, necəsən, nə var nə? Çox sağ ol, təşəkkür edirəm. Samir, mən səni haradasa bir 20-25 dəqiqədən sonra gözləyirdim gələsən bura, sən məndən əvvəl gəlmişsən. Cəlal, necəsən? Sağ ol, yaxşıyam. Cəlal, ən böyük arzularından biri o idi ki, Samir Piriyevi görmək. Gördün? Amma... Məni tapbağana var ki, sənə arzularım sənlə olsun. Ged Miami-ni gör, ged Amerikalı gör. Mən sənə dostlaşmışam özdə Cəlalına. Nömrələrimizi də verdi, dedim, dost olaq bunu. Özdə təklifi özüm eləmiş, amma o deməyib mənə. Zarafatsız. Babacan, dedim ki, şey, Cəlal, gəl dost ol. Sən o dərəcədə qabağa getmişsən artıq. Əlbəttə. Biz əslində görüşdük, amma sizi daha yaxından tanımaq istəyərik. Atasılıyam, adım Həsəndir. Həsən? Təqayişçiyəm, evdə olum da pəsliyəndir, demək olar ki. Əvvəllər nə işləm məşğul olmuşsunuz? İşləmişəm. Dəmir yoldu, yaxşı yurda işləmişsiniz. Uzun müddət işləmişəm, aşıda 8-dən boyuna işləmişəm burada. Cəlal, səni yaxından tanıyaq. Cəlal, nə işləm məşğuldur? İşləmirsən, yoxsa səndə? Ya, mən yox, evdəyəm. Evdəsən. Ailəlisən? Neçə uşaq var? Bir. Bir uşaq? Allah saxlasın. Ana, istəyərik sizi tanıyaq. Sevda xanım, Cəlalın manasıyam. Siz nə işləm məşğulsunuz? Mən də evdar xanımam. Vaxtı ilə Sabestə işləmişəm, ancaq sonra da uşağın vəziyyətinə görə çıxmışam. Uşağıma qulluq eləmişəm. Sevda xanım, neçə evladınız var? Üç evladım var. Ortancılı Cəlaldır, böyük oğlum. Artıq o da ailəlidir, ayrı yaşayır. İki ildə ayrı yaşayır bizdən. Bir yerdə yaşayırdıq. Bir qızım var, o da Bakıda işləyir. O da ailəlidir? Yox, ailəli deyil o. İnşallah. İnşallah. Övrətlərinizdən bir dənə Cəlalda səhv edəmirəmsə, serebral ifriç var. Belə bu oldu olmağı. Çox qorxurdum ki, üçüncü uşaq evladım da belə olar deyə çox qorxurdum. Ancaq yenə də şükürlər olsun ki, axır o. Sağlamdılar onlar. Bilmirəm bu niyə belə oldu. Allahın yazısıdır. Mən deyərdim ki, üzr istəyirəm. Bolu, mən Cəlalla səhərdən danışıram. Hətta özüm bayaq dediyim kimi, dedim ki, Cəlal, gəl sənə ilə dost oluq. Doğrudan Cəlal istiqanlı, mehriban. Yəni, nə bilim, mən əslində onun açığı deyim ki, məhdudiyyətli kimi baxa bilmirəm. Çünki hər bir şey normaldır, hər bir şey... İnsan kimi ünsiyyət, münasibət, davranış qaydaları
Və mən güman edirəm ki, Cəlal da özünü bir evlat kimi valideynlərinə və eləcə də dostlarına, qardaşlarına, kim onu sevənlərə həmişə sevdirəcək. Cəlal, Allah sənə uzun ömür, can sağlığı versin, mənim əziz qardaşım. yaxşı ki varsa. yaxşı ki sən də varsan. Nə qədər təbəssümlü, gülərli. Mən məsləhət görürəm, biz gedək Barkoda. Sami ilə olan görüntülərimiz var. Samir, hal-hazırda hardayıq? Barkodda. Xeyirli uğurlu olsun. Sağ olun, sağ olun, çox sağ olun. Samir, bax, sənin üçün görsəm, bir dənə hədiyə hazırlayıblar. Xahiş edirəm, bax, sağ ol, atam, çox sağ olun. Hara gəlmək lazımdır? Barkoda. Barkoda. Bizim kimi. Bax, Cəlalın biz bugün yanına gəlmişik. Necə gözəl bir insandır, mehriban bir insandır, anasının, atasının, əzizlərinin fəxridir ki, biz Bakıdan durmuşuq, Sami Piriyevlə əl-ələ verərək gəlmişik, Cəlalın qonağı olmuşuq. Əlbəttə ki, bu bizi sevindirir. Cəlal, Sami Piriyevi çox istəyirsən? Bəli. Deyəndə ki, bəs ən çox arzuladığın kimdir, dedi Sami Piriyev. Mahnılarına qulaq asırsan da Samirin. O biri övladlarınızda necə? Yəni, bu məhdudiyyətlik yoxdur, mən səhv eləmirəm. Çox şükür Allaha ki, onlar sağlamdılar. Yenə də Cəlala görə də Allahıma çox şükür eləyirəm ki, yenə özünü idarə eləyə bilir. Hər işini özü görə bilir. Yəni ki, ailəsi var. Şükür Allaha ki, Allah Taala bir evlad da verib onlara. Sağlam evladı olub onun, çox şükür Allaha. Ancaq biraz dizlərində onun problemi var deyə çox əziyyət çəkir gəzməyə. Yəni Allah qoysa bu yaxınlarda onu aparacam Bakıya, çeydi müalicəsinə görüm, həkimlərlə məsləhət görür. Gülüm hər yoxunun, gülüm hər yoxunun bir mənası var. İnşallah tezliklə, inşallah tezliklə yuxum kin olar deyir gözdən öpmək. Mən hər gün öpərdim, mən hər gün öpərdim gözünlə səni. Samir hər zaman adın qorumağı bacaran bir insan oldu. Ona görə mən səninlə bir qardaşın kimi, dostun kimi həqiqətən fəxr edirəm. Necə ki, sənətində o zirvələrə ucalmışsan, gözəl səsin var, Azərbaycanı təmsil edirsən, elə insanlığında da, yəni insanlığın hətta ondan da üstündür. Çox minnətdarım. Necə deyiblər? Deyir ki, sənətkar ola bilərsən, insan ola bilməzsən. Amma sən hər ikisən. Təşəkkür edirəm. Ümumiyyətlə, bu, mən düşünürəm ki, bu bəlkə də genlə gələn bir məsələdir. Yəni, ona görə çalışmışam ki, o Mövlana'nın bir sözü var, deyir, olduğun kimi görün, göründüyün kimi ol. Bir də ki, durumu özümü tərifləyim, yəni biraz o şeylərdən çox uzaqam. İnsanlara qarşı da ki, yəni heç vaxt çalışmışam ki, heç kəsə özümdən aşağı baxmayım. Özümdən həmişə yuxarıda görmüşəm hər bir insanı. Niyə görə? Ona görə ki, insan gərək belə bir məxluqdur ki, o bir dənə söz var, deyir, elin gözün tərəzidir, bayaq dediyin kimi. Çox yaxşı bir sözdür. Mənim üçün insanların yəni tutduğu mövqədən, yəni və yaxud da ki, onların tutduğu vəzifədən, yəni hansı sahənin insanı olursa olsun, yetər ki, insan olsun, insan kimi və onlara da, əgər mənim bir insan kimi cəmiyyətə, dostlara, yanımda, ətrafımda, ailəmə, sevənlərimə bir faydam varsa, yəni, o vaxt mən xoşbəxt ola bilərəm. Yoxsa mən kiminsə xətrinə dəyim, kiminsə qəlbini qırım. Yəni, o refleks deyilən bir deyim var. İstər-istəməz o kimsə incidərsən, o sənə o sözü deyə bilməz, amma içində olan o refleks enerji səni tutar. Sənə toxunmasa da sənin, necə deyərlər, ailəvə və yaxud sevdiklərivə toxunar. Mənim atam rəhmətində həmişə ölənlərimizə rəhmətində bir sözü var idi. Deyirdi ki, oğlum, hər yerdə bir evin olsun, yəni hər yerdə bir dostun olsun. Demirəm ki, dostum çoxdur, amma yəni sevdiyim,
tanışlar, yəni onları görəndə səmimi bir ünsiyyət qurduğum insanlar həqiqətən də çoxdur. Yəni Azərbaycanımızın bütün bölgələrində ki, bu günləri də yeni bir dostlar qazandıq. Cəlal kimi əziz dostumuz Cəlal. Bu sözdə, bu efir xatirinə deyilən söz deyil də. İnşallah ki biz sənlə danışacağıq da, görüşəcəyik də. Allah Həsən əmiyə can sağlığı versin, Sevdə xanımı can sağlığı versin. Doğrudan da bir valideyn olaraq mən belə valideynlərin qarşısında həqiqətən baş əyirəm, ona görə ki onlar doğrudan da zəhmətkeş və bax belə bir evlad böyüdüblər. Yəni, bu həqiqətən hər bir valideynin işi deyil. Yəni, bilirik də zamanımızda, günümüzdə, bayaq da efirdən qabaq sənlə söhbət elədim, mənim qardaşım ki, necə momentlər olur, yəni o xırdalıqlara getmək istəmirəm. Amma sizin bu əzmivizə görə, dözmivizə görə sizə təşəkkür edirəm. Çox demirəm, elə bir 30%, 20% sizin kimi bir valideynlər olsa, mən güman edirəm ki, hər şey yaxşı olar. Allah o bayaq dediyimiz kimi xalqımıza, elimizə, obamıza, dövlətimizə zaval verməsin. Hər zaman şad xürrəm yaşayaq. Hər zaman gözəl günlər bizim olsun. Pisliklərdən uzaq olaq. Bu günümüzə şükür eləyək. Və çox şükür ki, hər şey yaxşıdır. Hər şey, yəni şəxsən məsəl üçün, mən ümumiyyətlə həyata çalışıram pozitiv baxmağa. Heç vaxt fikirləşmirəm ki, yəni ki, bu nə olacaq, nətər olacaq. O bir dostum var idi, türk deyirdi ki, qardaşım deyir, hər şey deyir, akışa bırax. Hər şey, bir də niyyətini əgər düz eləyəsənsə, əməlin düz olacaqsa, istənilən halda o sənə geri dönəcək. Bir daha təşəkkür edirəm ki, mənə bura dəvət elədiniz və mən bu günlə Cəlalla tanış oldum. Xoş oldu bizim üçün də, Samir. Biz əslində mən səni yaxından tanıyıram, sənin haqqında məlumatım genişdir. Zaman olduqca biz dərdləşirik. Amma sənin başqa tərəflərin var ki, həqiqətən onu xalqımız bəlkə də görür, görmür, bilmirəm. Amma sözsüz ki, görür. Amma bəlkə də çox insanlar bunu bilmir. Sən insan kimi həqiqətən keyfiyyətli bir insansan. Samir Piriyev zamanında çıxdı və tez parıldadı və bu parlaqlığı qoruyub saxlamaq var da, pik nöqtəyə qalxandan sonra saxlamaq var və bunu saxladım. Hətta getdin qardaş ölkəyə, Türkiyədə, orada tədbirlər oldu, konsertlər oldu, hətta bir müddət orada yaşadın. Bunu niyə davam orada gəlmədi? Azərbaycana döndü Samir Piriyev. Mən əslində coşun o fikirlə, niyyətlə getmədim ora ki, ay nə bilim, neyiniyim, nə etməyim. Sadəcə olaraq həmişə öz işimlə məşğul olmadanım, olmuşam. O, rəhmətli Ələkbər Tağıyevin bir dənə sözü olub, bizim gözəl bəstəkarımızın, deyib ki, başınızı salın aşağı, işinizlə məşğul olun. Yəni, əgər hansı işlə məşğul olursansa, birdən başını qaldırıb kənara baxsan, gedən o proseslərə, və o proseslər səni cəlb eləyəcək özünə. Öz işimi buraxıb gedəsən, onun arxasınıza öz işindən qalasın. Yəni, ona görə mən həmişə çalışmışam ki, öz işimi görən adam olum. Yəni, fikirləşməmişəm ki, o ruslarmış, bunun addaçası necə olacaq. Yetər ki, mən işimi yaxşı bilim. O sonra nə olarsa olar. O deyirsən, saydığı say, gör, fələyinə sayır. Ona görə mən bu inancla, yəni, belə pis çıxmasın, yəni, o akışda olan insan olmuşam. Amma o ki, qaldı, yəni, parlamağa, ulduza, yenə də deyirəm, o qədər qismət deyilən bir anlam var. Məsələn, mən belə düşünürəm. O da, yəni ki, yəqin ki, əziyyətdir, zəhmətdir. Həyatda da yaşayırıq, yəni, hara qədərdir, nə qədərdir. Amma yetər ki, insan gərək özünü heç vaxt itirməsin. Siz yenə də bir sitat gətirəcəm, rəhmətli papam deyirdi ki, hər kişi, hər insan ümumiyyətlə nə şöhrətin, nə pulun qızdırmasına dözə bilmir. O şöhrət pul gələndə və yaxud nəsə bir uğur gələndə heç vaxt özü itirməyəsən, ona eyfariyə deyirlər, eyfariyə düşməyəsən.
Ona görə də bəlkə də ona görə özümü xoşbəxt hiss eləyirəm ki, mən bəlkə də mən də elə ola bilərdim. Və elə olmadığım üçün şükür eləyirəm ki, bu günə yenə də valideynlərimin verdiyi tərbiyəyə görə ona görə onların qarşısında baş əyirəm. Ki nə yaxşı ki, mənim valideynlərim onlar olub mənə belə bir tərbiyə veriblər. İndi ölənlərə Allah rəhmət eləsin, qalanlara can sağlığı. Yəni bu kimi, yəni deyə bilərdim ki, yəni buna görə mən beləyəm. Yəni ona görə yoxsa ki, yəni mən durub nə isə uğur əldə eləyim, yəni uğuru əldə edəndən sonra mənəm mənəm deyim. Ümumiyyətlə mənəm mənəmlik mənlikdir. Ümumiyyətlə yaxşı şey deyil o. Yəni hər zaman belə qal. Özünə hörmət eləməlisən. Amma başqalarını əzməmək şərti ilə. Hər zaman belə qal qardaşım. Sadəlik gözəllikdə əlbəttə ki. Həyatımın qonağı oldun. Bir anda qolum qanadım oldun. Çıxmışsan qarşıma tufanda. İnan ki tam zamanında. Cəllə, bax, indi çoxu deyir ki, sevgi, gərək mən görəm, sevə, elə ailə quram. Bəs sən necə məsləhət görürsən? Bax, hal-hazırda ailələrin görüşməsi ilə, ailələrin fikri ilə ailə qurmuşsan. Belə daha yaxşıdır, yoxsa sevib ailə qurmaq? Çünki ailə qurandan sonra deyir, sonra da sevmək olur da məncə. Məncə də olur. Nə məsləhət görürsən? O cürdə olar da belədir. İkisi də olar. Hə. Heç kimi xətrinə dəymirsən. Yox, ikisini məsləhət görürsən. Heç kimi xətrinə dəymirəm. Mən kim adam deyəcəklər. Sən nə demək istəyirdin onunla? Elə bir ki, bir dənə ağacda oturub 10 dənə putağı sirkələyir. Məsələ bilirsiniz nədir? Ümumiyyətlə, ailə dəyərləri, ailə məhfumu elə bir müqəddəs bir dəyərdir ki, elə bir müqəddəs məhfumdur ki, yəni, həqiqətən biz xalq olaraq, biz mental dəyərlərə həmişə fikir vermişik. Ona görə deyir, o bir hətta ata sözləri var idi ki, böyüyün sözünə qulaq asmayan böyrə-böyrə qalar. Doğrudan həqiqətən mən əslində bu o zaman daha aktual idi. Yəni böyüyün sözü ilə indiki gənclər maşallah olsun artıq dünyaya açılıblar, artıq düşüncə tərzi, yəni təfəkkür dəyişib. Bu da normaldır mən düşünürəm. Yəni qınamıram heç kimi. Çünki yenilikçi adam olduğuma görə, yəni hər kəsin fikrinə hörmətlə yanaşıram. Ancaq mənə qalsa, yəni bu mən dəyərlərə üstünlük verir, fərd olaraq bu dəyərlərə üstünlük verdiyim üçün məsələn, mən böyüklərin, ağsaqqalların, ağbirçəklərin yəni məsləhətinə həqiqətən bu gün də baxıram ki, həyat təcrübəmə görə kəşk filan şeydə qulaq asardım. Kəşk filan şeydə onları özüm addım atmayaydım. Çünki onların bir həyat təcrübəsi var idi, bir həyat yolu keçmişdilər. Mən də indi o müəyyən şeylər var ki, o dəliqanlılıq, o müəyyən o gənclik. Mən daha yaxşı bilirəm. Mən daha yaxşı bilirəm deyə, amma görürsən ki, axırda sən heç sad bilmirsən, heç sad bilmirsən. Amma yenə də bu günümüzə şükür olsun, hər şey yaxşıdır. Belə bir şey var ki, peşmançılıq olmasın. Və hər kəsin balası xoşbəxt olsun. İndi həyatdır, ömürdür, Tanrı nə qədər ömür vəfa edəcəksə, hə, o yaşadığımız sürədə xoşbəxt olaq. O, türklərin bir yaxşı sözü var. Həmişə deyir, Tanrıdan deyir, siz deyir, para pul deyir, hamıya lazımdır. Amma deyir, afiyyətlidir ömür deyir, diliyin, istəyin. Çünki afiyyətli ömür həqiqətən o huzurlu afiyyətdir, xoşbəxtlik həqiqətən. O, ola bilər kiminsə milyardlar olsun, amma onun bir huzuru olmasın, bir bəxtəfərçilik olmasın. Adamı var ki, o qədər pulu yoxdur, normal bir ailədirlər, amma xoşbəxtdirlər. Yəni, ona görə mən hər kəsə xoşbəxt yaşamaq arzu eləyirəm, layiqli insanlara. Bir ürəyim vardı əmanət, kimi yerdə qaldı, zikri xəyalım yenə adət, kimi yerdə qaldı. Həyallarda qurduğumuz toy düğün harda qaldı, gəl daha dözmürürək, elə mənim olasan gərək, gəl daha dözmürürək, elə mənim olasan gərək. Biz xoşbəxtdik ki, bugün bu ailədəyik. O xoşbəxtçiliyi hiss eləmək istəyirəm. Çay içərək, birazdan proqramımız öz axarına davam edəcək. Xoş olsun. Sponsor Barkod. Sponsor Barkod. Hal-hazırda biz Barkod Elektroniksin Qudat filialının qarşısındayıq. Gəlin sizi daha yaxından tanış edin.
Smartfonlar, məişət texnikası və bütün ev alətlərin hardan alacağınızı düşünürsünüz? Əlbəttə ki, Barkot Elektroniksdən. Barkot Elektroniks əla indirimlər və hissəli ödəniş imkanı təklif edir. Tam 30 aydək faizsiz, ilkin ödənişsiz və komissiyasız kampaniyadan yararlanın. Smartfonlar 18 ay faizsiz, ilkin ödənişsiz, məişət texnikası, televizor, kondisioner 30 ay faizsiz, ilkin ödənişsiz və komissiyasız. Bu fürsəti qaçırmayın. Ətraflı məlumat üçün ulduz 0092. Bizim seçimimiz Barkot Elektroniksdir. Bəs sizin, elə sizin də seçiminizdir. Bax, hal-hazırda mənim əl işimi görürsünüz. Yəni, əl işim deyəndə əlimdə tutmuşam. Mənim əl işim deyil. Bu, Cəlala aiddir. Cəlalın bacısı dedi, səhv eləmirəm Zəhə ana. Bir yerdə əl... Bayaqdan mən deyirəm, Cəlalın bir məşğul etdiyi yoxdur. Mənə heç kimi işinə demir. Danışırdı, o barədə danışırdı. İnanırsa, Samir, ürəyən partnerlər yanıb. Biz getdiyimiz evlərdə əsasən bizim dostlarımız, dəfələrcə demişəm, misal üçün, biz iki iş bacarırıqsa, Samir, onlar beş iş bacarır. Və o dərəcədədir. Mən bayaqdan ürəyən partnerlər ki, ola bilməz ki, Cəlal nəyəsə bacarmasın. Axır ki, tapdım Cəlal nə bacarır. Bunu bacısı ilə deyib, səhv eləmirəmsə? Bacısı ilə həm bir yerdə düzəldiblər, 8 martda hədiyə eliblər mənə. Anama. Anama. Hə, anama. Maşallah. Sonra burada bir də bircə saniyə Samir, səni danışdıracam ideyanı. Gör nə gözəldir, nə gözəldir. Bax, bu əsl əl işi budur. Bunun bizə nə qədər qiyməti var? Samir, satırıq. Mən bir dənə satırıqdır. Bax, mən Cəlal deyim sənə. Ata, nə inirsən? Bacı ilə düzəldirsiniz də bunlar. Bu bugünləri bilirik ki, hər şey onlayn sistemdir də. Siz bunları eləyib, siz öz biznesinizi qura bilərsiniz. Necə? Məsələn, onlayn səhifə aça bilərsiniz və bütün dünya bu dəqiqə belə işləyir. Məsələn, mən inanıram ki, şimal bölgəsində və ya elə şimal yox. Mən özüm də, yəni, öz səhifəmdə paylaşaram, məsələn, TikTok səhifəmdə, sonra Instagram səhifəmdə ki, Cəlalın bu işləridir, Cəlalın mütəmadi olaraq. Yəni, bu işlə əslində siz həm maddiyyat əldə eləyə bilərsiniz, həm də ki, gül kimi işdir də. Çünki hədiyə üçün, kimlər üçün lazımdırsa, yəni, düzəldin də bu işləri. Bir dənə öz qaleriyanızı düzəldə bilərsiniz. Məsələn, bu mənim fikrimdir və bir ideyadır. Cəlal, bunu kimsənə belə məsləhət gördü ki, sırf bunu düzəld. Yəni, öz fikrindir, yoxsa ana da köməkli elədi, baca da mı köməkli elədi? Hə, evet, öz fikrim. Öz fikir. Köməkli gəlir. Yox, bildim, köməkli eləyib, amma fikir olaraq. Misal üçün, bax, budur, sonra ana üçün hədiyədir. Köməkli gəlir, onun fantaziyasıdır da, gör, nə gözəldir. Yəni, gəlib üz istəyir, mam, özü düzəldib də bunu da. İndi bacı ilə indi birləşib bu işləri görə bilərsə, bu iş əla işdir. Soruşuram səni hər gəlib gedənlər, məni tərk edənlər, yalnız mısan? Çox acı çəkdi, baxır səni sevənlər. Bundan başqa yoxdur düzəltdikləri, başqa bir şey? Onlar o şey sifariş olunub. Amma düzəltdikləri var da sifariş olunub, düzəldirib verilib. Çoxdur, həddən artıq çoxdur. Yəni ki, ideyalara başqa cür, çox gözəl əl işləri olur. Amma bunu bir işin başa gəlməyi üçün... Yəni, bunu mənim üçün düzəldiblər, bu qalıb evdə, o da ki, əlavə. Ana yazılıbdır. Samir, gözlə bircə Samir, mikrofonu sənə uzadır. Bu işin başa gəlmək üçün nə qədər vaxt gedir? Haradasa belə balaca tablo olanda sifarişi 2 həftəyə başa gəlir. Ancaq eləsi var ki, bizim böyük tablo sifariş eləyir, yəni ailəsini istəyir. Amma o... Üzləri görünməsə də arxa fonddan onları elə bir tablodur işləyiblər. Samir iş qurulub, bu Samirə nə sataq biz, bu Samirə nə sataq? Velosipedi. Bu velosiped var ya, orada düzətmirsə, onu Samirə neçə verirsən? Bu üzə yolu adamdır, bu üzə yolu adamdır, nə deyirsən odur? Mən üzr istəyirəm, təxmini, bax, bulanın məsəl üçün... Bu tablodur da, yəni belə tablo deyəndə ki, yəni bu əl işidir də. Aha. Yəni bunların da, yəni mən sizə deyərdim ki, normal yəni əl işi həm də çətin başa gələn bir işdir də bu. Biləmi sən hədiyə öyrənmirsən hamısı? Yox, yox. Hamısı sənə hədiyə versin.
vurulması biraz zaman aparır. Bax. Yox. O ipi də dartıb belə ipək ipdir, dartıb. Bu başı qaldı. Ümumiyyətlə ipi belə dartmaq istəmirik. Onu bir hədiyyə kimi də verə bilərik sizə, qurbandır. Sonra hələ bunun burada asılması var ha, bu ümumiyyətlə. Amma doğrudan çox gözəl işdir. Xoşum gəldi. Çünki ideya olaraq, səbət olaraq səhifələr var, Instagram, TikTok səhifəniz var. Cəlal özü üçün açmır deyə qızım elə aktiv edim. Oyun işlədin, məsələn burada. Ha var. Biyəsən mən. Bundan yavaş-yavaş çıxır. Heçam bir sənin xəbərin var. Bu Cəlalda məlli baş diş var imiş. Bundan yavaş-yavaş çıxır. Allah sizi var eləsin. Həqiqətən çox xoş oldu. Çox xoş oldu gəlmək. Yorulmuşuq təklikdən, səma dənizi bir edəmən. Səma dənizi bir edəmən. Valla millətimiz o qədər belə təəssüfkeş millətdir, istiqanlı, az bölgə... İstəyirsən şimal bölgəsinə get, istəyirsən canub bölgəsinə get, istəyirsən hansı bölgəmizə gedirsən get. Doğrudan həqiqətən də bizim cəmaatımız, Azərbaycanda yaşayan, yəni biz əslində çox xalqlı bir respublikada yaşayırıq da, istənilən yəni etnik xalqlarda doğrudan da o qədər qaynayıb qarışmışıq ki, o qədər istiqanlılıq görürəm ki, həqiqətən bu məsəl üçün mən tez-tez bu bölgəyə gəlib gedirəm də, Xaçmaz, Quba, Qusara xüsusən də, Qusarda mənim yəni dostlarım çoxdur. O qədər mehriban, o qədər istiqanlı. Həqiqətən Azərbaycanımızın yəni o taylı, bu taylı Azərbaycanımız var olsun. Xalqımız, millətimiz var olsun. Var olasan. Proqramımız xəbərim var. Yavaş-yavaş şəkilləşir. Samir, sonda bizim üçün bir mahnı səsləndirəcəksən. Hansı mahnıdır? Kimin mahnısıdır? Belə əslində Serenadadır mahnı. Əslində bir mahnı var, yeni çıxıb. Mən ha istədim onu, dedi yox, ona klip çəkməliyəm. Sonra da çox möhtəşəm bir mahnıdır. Mən tam əminəm ki, bu yayın xiti odur. Mən tam əminliklə deyirəm və hə də deyirəm. Kazımcan dostumu salamlayıram. O yazıb həqiqətən Kazımcan. Söz Orxanın da, Orxan Qarabasma doğrudan. Mən güman edirəm ki, bu mahnı hər kəs tərəfindən seviləcək. Amma klipimizi çəkək, sonra inşallah deyir, arxı tullanmadan op demək olmaz. Hə, deməyək. Onda biz gedək. Atanın yanına, yox, sağollaşırıq da, biz danışmalıyıq. Çox sağ olun. Qapınızı bizə açdınız. Sizi tanımaq bizim üçün xoş oldu. Sizin kimi axsaqqal tanımaq bizim üçün xoş oldu. Allah sizin kimi dəyərli insanlar, axsaqqalları heç vaxt başımızın üzərindən əskə eləməsin. Heç bir evi də axsaqqalsız, ağ bir çəksiz eləməsin. Sağ olun, çox sağ olun. Bir daha deyirəm, xoş gəlmişsiniz. Həmişə gəlsiniz, gələsiniz. Dostum, nə sənin əməli başlı işlərin varmış ki, Samir demiş, sən işi qurumsan qardaş, niyə demirsən? Cəmaat bəs efirə deyir ki, mənim bu işlərim var, gəlin, alın, sən də danışmırsan. Niyə? Sən evdə də belə danışırsan, yoxsa? Hə, evdə də bu qədər sakitsən. Onda sənin yoldaşın xoşbəxt. Cəlal, çox sağ ol, var olasan. Səni tanımaq bizim üçün xoş oldu. Çox maraqlı bir proqram alındı. Bütün Azərbaycan, bütün dünyada yaşayan azərbaycanlılar səni izlədi və səni tanıdılar. Sənə həm həyatında, həm işində uğurlar arzulayıram. Çox sağ ol. Ana, çox sağ ol. Sən tanımaq da bizim üçün xoş oldu. Yaxşı ki, varsınız. Yaxşı ki, sizin ailəniz var. Mən nədənsə yenə müəllimə demək istəyirəm, bilmirəm. Amma həqiqətən elə hər ailənin üzərində sizin kimi dəyərli insanların olması, bir ağbirçəyin olması, bir böyüyün olması bizim işimizi asanlaşdırır. Niyə? Çünki biz bəylər, bir səndə Samir çıxdıq, getdik, işimizlə, gücümüzlə məşğul olduq, amma ailənin bütün problemləri,
ev işləri qalır hər zaman ananın üzərində. Sizə can sağlığı arzulayıram. Sağ olun. Yaxşı ki varsınız. Sizi tanımaq bizim üçün xoş oldu. Sağ olun. Bizə də xoş oldu, qonağımız oldunuz. Sevilən müğənnini gətirdiniz, bizə qonaq gətirdiniz. Çox sağ olun, çox sevirik onu. Mahnılarını çox bəyənirik. Çünki yormur, insanı yormur onunla. Adam kimi də yormur adamı. Ona görə də onu dinləmək çox xoşdu bizə. Elə sizin də mahnılarınız da, sizə də çox minnətdarıq. Çox sağ olun, təşkil etdiniz, gəldiniz. Qonağım oldunuz, çox sevindirdiniz bizi. Bu günü, deməli, illər keçsə də, Cəlal həmişə biz özümüz də xatırlayıcıyıq. Həmişə də söhbətdə olacaq. Bu barədə söhbət eləyəcəyik sizə. Var olasınız, canım anam, var olasınız. Allah sizi qorusun. Samir, yaxşı ki varsan. Təşəkkür edirəm, əzəm. Oğulsan, sən təkmən yoxu hamı tərifləyir. O tərifli mahnını da oxu, proqramımızı yekunlaşdıraq. Başlıqda, mənim görəm. Gələn həftə Samirsiz bir proqramda görüşmək ümidi ilə özünüzə yaxşı baxın. Yaxşı ki, varsınız. Gəlsin mahnımız. Yenə də yadıma düşürsən, sən də fikirləşirsən, keçərkən görüş yerimizdən. Yenə utanca, tut əllərimlə ancaq, utanmayaq bir-birimizdən. Yenə utanca, tut əllərimlə ancaq, utanmayaq bir-birimizdən. Xatirələr eşdadır, sən Allah yadındadır, məktəb məhəbbət dolu illər. Yan bayan eyni parta, sən üçün səkkizi varda, baxçadan qopardığım güllər. Ayarım, yan bayan eyni parta, sən üçün səkkizi varda, baxçadan qopardığım güllər. Sevgi dolu olanlar və ən gözəl zamanlar yenə də gözlərimdə canlanır. Ay gülüm yerə də göyə də, o cavan oğlan hələ də səni inan ki hamıya qıskanır. Sevgi dolu olanlar və ən gözəl zamanlar yenə də gözlərimdə canlanır. Ayar ayar gülüm yerə də göyə də, o cavan oğlan hələ də səni inan ki hamıya qıskanır. Gəlir hər gecə eyvanımızdan necə gizli-gizli baxırdın mənə. Baxıb gülümsəməyin, atam görər deməyin, unudulmaz an idi sadəcə. Baxıb gülümsəməyin, atam görər deməyin, unudulmaz an idi sadəcə. Yaxşı ki qarşılaşdıq, dərdləşdik, danışdıq, çox darıxmış idim inan ki. Həmən o nazlı tellərin, incə zərif əllərin məni yapardı keçmişə sanki. Ay aman, həmən o nazlı tellərin, incə zərif əllərin məni yapardı keçmişə sanki. Sevgi dolu olanlar və ən gözəl zamanlar yenə də gözlərimdə canlanır. Ay gülüm yerə də göyə də, o cavan oğlan hələ də səni inan ki hamıya qıskanır. Yadıma gəlir hər gecə eyvanımızdan necə gizli gizli baxırdın mənə. Baxıb gülümsəməyi atam görər deməyi unudulmaz an idi sadəcə. Xatirələr eşdadır, sən Allah yadındadır, məktəb məhəbbət dolu illər. Yan bayan eyli parta, sən üçün səkkizi marta, baxçadan qopardığım güllər. Bəs hardalardı o güllər? Sponsor Barkod.